Doktor, doktor! Allergik xəstəliklər zamanında müalicə olunmazsa, qarşısı alınmazsa xronik hala keçə bilər və nəticədə müalicəsi daha da çətin ola bilər. Allergolog Günel Əzəmmədovaya allergiya ilə bağlı 3 sual. Əgər allergiyanın qarşısı vaxtında alınmazsa, hansı fəsadlar yarana bilər? Allergik xəstəliklər zamanında müalicə olunmazsa, qarşısı alınmazsa xronik hala keçə bilər və nəticədə müalicəsi daha da çətin ola bilər. İlk öncə uşaqlarda yuxu problemi yaranar, gecələr yaxşı yata bilməzlər, huzursuz olarlar, yaxşı yuxu ala bilmədikləri üçün də yaddaşları zəif olar. Məktəbdə dərsdən geri qalarlar. Eyni zamanda və ən önəmlisi, gələcəkdə bronxial astma və allergik rinit kimi allergik xəstəliklər üçün allergik addımın ilk etapı olmuş olar. Allergiya ancaq askırma və ya səpki ilə özünü göstərir? Bu belə deyil. Allergiya özünü bir çox şəkildə biruzə verə bilər. Bu aslıdır allergenin hansı sistemə təsir etməsindən. Məsələn, allergik dermatitdə böyük və kiçik kriteriyalar var. Böyük kriteriyalara aiddir qaşıntı, tipik görünüşlü və xarakter lokalizasiya, dəri dəyişikliyi, xronik və ya xronik təkrarlayan dermatit, ailəvi atopik xəstəliyin olması. Məsələn, atopik dermatit, bronxial astma, allergik rinit, anada əllərdə ekzema kimi xəstəliklər olarsa və bir də atopik dermatitin kiçik minor kriteriyaları var. Bunlara aiddir ksirozis, ixtiozis, immunoglobulin E-nin yüksəkliyi, dəridə infeksiya meyillik, periorbital rəng tündlüyü, tərləyən zaman artan qaşıntı, yun geyindikdə qaşıntının olması, ağ dəmirovun, qida allergiyasının olması, psixoloji faktorların xəstəliyə təsir etməsi. Allergik rinitdə şikayətlər əsasən askırma, burun tıxanıqlığı, burun qaşıntısı və bəzi hallarda qoxu hissiyatının itməsi. Sıxlıqla göz və damaq qaşıntısı da bu şikayətlərlə bərabər müşahidə edilə bilir. Uşağın allergiyası varsa, evdə it ya pişik saxlamaq olarmı? Ən çox allergik insanların reaksiya verdiyi heyvanlar tüklü heyvanlardır. Bunlardan da ev şəraitində həm baxıma asan olan, həm daha tez ev şəraitinə uyğunlaşan pişik və itdir. Bunların tüklərindən tökülən tozlarda təqribən allergik reaksiya səbəb olan 10-20 növ maddə var. Ən aqressiv olanı isə pişikdir ki, hansı ki evdən çıxarılsa belə günlərlə, həftəylə, bəzən aylarla allergik reaksiya səbəb olacaq allergenlər evdə qala bilir.